Rəsul Quliyev villalarından birini satıb bu barədə araşdırmaqçı jurnalist Cəvan Şirə Həsənli paylaşım edib. Milli məclisin sabik sədri, uzun müddətdən bəri Amerikada miqrasiyət həyatı yaşayan Rəsul Quliyev Floridadakı villalarından birini satıb. Keçmiş spiker və onun həyat yoldaşı Elmira Quliyeva Palm Coast Alien Evs 95 ünvanındakı 295 kvadrat metr sahəsi olan əmlakına 510 min dollara müştəri tapıb. Villa 2007-ci ildə inşa olunub, həyətində qapalı hovuzu da var deyə jurnalist paylaşımında bildirib.